Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, mən İsmayılov Canan Zakirovlu. Cənab prezident, qanunsuz olaraq məni öldürmək istəyən şəxsin, məni güllə ilə vurub şikəst edən adamın qardaşlarını döyməkdə ittiham olunuram. Bununla əlaqədar Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 126.1, 221.1-ci maddəsi ilə Suraxanlı prokuroru Rəhim Əliyev cinayət işi başlayıb barəmdə. Şahid ifadələri, bax, hadisə vaxtı mən heç orada olmamışam. Demədiyim qapı qalmadı Bakı Şəhər Prokurorluğunda, Respublika Prokurorluğunda. Hadisə vaxtı orada olmamışam, hadisənin şahidi İbtidai İstintaqda dindirilib İsazadə Yusif, qonşular yazılı ərizə veriblər. Bununla əlaqədar Bakı Ağır Cinayətlər Məhkəməsinə, cənab prezident, gör necə tapşırıblarsa, gözləri nə qədər bağlanıb, kör olubsa görmürlər ki, mənim əllərim işləmir. Baxın, əllərim çalışmır mənim, yoxdur da, demək olar ki, protez əvəzi saxlayıblar. Elə birinci, ikinci həkimlərimdə. Üç nəfəri mənim düşmanlarımı döyməkdə iddiam edirlər. Qanunsuz olaraq, baxın, məhkəmədə iştirak eləmirlər. Sübut eləyəmədim, bir il ki, özləri axırda dilləri ilə Elnur Cəfərov, polisə nəzarət Bakı Şəhər Prokurorluğundan dəvət elədilər, dedilər, cənab prezidentə ünvanladığın videoları sil, bilirik cinayət eləməmsən, xitam eləyəcəyik. Ay qardaş, bir ildir Bakı Şəhər Prokurorluğu qalmadı demədim, Respublika Prokurorluğu qalmadı demədim, cinayət eləməmişəm. Bu da məhkəməyə 30 oktyabr 2019-cu il, 29 oktyabr 2019-cu ildə prokuror dövlət ittihamçısı 4 il 6 ay mənim həbsim istəyib hakimdən. Bax, deyirəm, dövlət ittihamçısı, ay prokuror cənab. Bax, gör nə deyir hadisə şahidləri. Gör nə deyir, orada olmamışam mən. Cinayət vaxtı olmamışam. Sonra olmamışam, nə baş verib xəbərim olmayıb. Mənə cinayət açıblar, bir il istintaq gedib, qanunsuz. Baxın necə dərəbəlikdir ölkədə. Bakı şəhərində gör bunlar nələr eləyirlər. Bir saxlama da yox. Birinci qrup əlil. Bax, cənab prezident. Baxın, əllərim yoxdur mənim. Gözləri kör olub, gözləri görmür. Kimlərə havadarlıq eləyirlər bilmir. Bir özləri bilmir. Bəsirin əl çəkin. Yekə adamsınız. Hər çıxıb cənab prezident ağzımızda söz deyəcəyik. Hər balaca bir şeyə görə biz cənab prezidentə niyə müraciət eləməliyik? Qadacağınız qabiliyyətiniz olsun. 5 ayda görürsünüz məhkəmə. Bakı Ağır Cinayətlərinin sədri cənab Mahmud Nağıyev cənablarına. Baxın, şahidlər deyir ki, İsmayılov səndən orada olmuyub. O özü yıxılıb. Biz kömək eləyib yerdən qaldırmışıq. Şahid ifadəsidir iddiamda olanın. Qonşular da ifadə veriblər yazılı Bakı Ağır Cinayətlərinin dəftərxanasına. Bəsdirin, qardaşım, mən olmamışam orada. Mən olmamışam, o mənə şəratır, siz də bunu çox qəşək bilirsiniz. Cənab prezident, xahiş edirəm sizdən, bu ölkədəki bu qanunsuzluqlara ki, başıma belənsinə oyun açırlar. Hansı məmurlardır, yəqin hamısı bir-birindən xəbərdardır, danışırlar. Hamısı bir-birinə tapışırırlar. Hamısı tanıyır.